sonunda Ermənistan kapitulyasiya aktına imza atmağa məcbur olmuşdur. Və beləliklə Azərbaycanın tarixi zəfəri təsdiqləndi. Və bu müddət cəmi 1 il 8 ay çəkdi. Yəni 1 il 8 aydan sonra artıq alternativ yol hazır idi. Və biz rəsmi qaydada bildiriş göndərmişdik ki, avqustun 2-sində yol hazırdır. Avqustun 5-də Azərbaycan Laçın şəhərinə və o cümlədən köhnə yola daxil olur və Laçın şəhərinə qayıdır. Ondan sonra bizə Qarabağda yaşayan ermənilər müraciət etmişlər. Xahiş etmişlər ki, onlara əlavə vaxt verilsin. Avqustun 25-inə qədər, baxmayaraq ki, qanunsuz məskunlaşma olub. Yenə də biz humanistlik göstərərək bu imkanı verdik. Və beləliklə, avqustun 26-sında Azərbaycan ordusu Laçın şəhərinə daxil oldu və biz Laçın şəhərini qaytardıq. Bu tarixi hadisədir. Laçın şəhərinin azad edilməsi həmişə tarixdə qalacaq və bugün Laçın şəhərində, şəhərin mərkəzində, mərkəzi küçədə Azərbaycan bayrağını qaldırmışam. Bu bayraq əbədi burada dalğalanacaqdır. Laçın şəhəri bütün Laçın rayonu kimi bütün başqa işğal altında olmuş yaşayış məntəqələri kimi erməni vandalizminə məruz qalmışdır. Erməni vandalizminin təzəhürləri hər bir kənddə, hər bir şəhərdə var. Ağdam şəhəri tamamilə yerlə yeksan edilib. Füzuli şəhəri də həmçinin, Cəbrayıl şəhəri də, bütün kənddə. Bəzi yerlərdə, o cümlədən Laçın şəhərində ermənilər qanunsuz məskunlaşma aparmışlar. Ermənistan və daha çox xaricdən, Suriya və Livandan erməni əsilli insanları burada gətirib qanunsuz yerləşdirmişdir. Bu hərbi cinayətdir. Bütün beynəlxalq konvensiyalarda hərbi cinayət kimi təsbit edilir və bu cinayət dünya ictimaiyyətinin gözü qarşısında başlayır. Laçın şəhərinin böyük hissəsi tamamilə viran qoyulub dağıdılır. Ancaq yenə də bəzi yerlərdə qanunsuz məskunlaşma aparılmışdır. Dünya ictimaiyyəti, beynəlxalq təşkilatlar, o cümlədən bu məsələ ilə birbaşa məşğul olan Minsk qrupunun həmsədrləri buna sadəcə olaraq göz yumurdular. Halbuki dəfələrlə bu mənzərəni görürdülər. Dəfələrlə bax bu yoldan Ermənistandan Qarabağa, Qarabağdan Ermənistana gedərək görürdülər ki, burada qanunsuz məskunlaşma aparılır. Görürdülər ki, Azərbaycan toponimləri sıradan çıxarılır. Görürdülər ki, bizim tarixi qədim Azərbaycan torpağı olan Laçın erməniləşdirilir. Burada qanunsuz məskunlaşma aparılır. Və bugün Laçın şəhərində olarkən haqlı olaraq qürur hissi keçirirəm ki, qədim Azərbaycan torpağında bizim üç rəngli bayrağımız dalğalanır. Bizim insanlarımız ölür. Biz buna imkan verə bilərikmi? Heç vaxt buna imkan verə bilmərik. Və Ermənistanı dəfələrlə xəbərdar etmişik ki, əl çəksin bu çirkin əməllərdən. Peşman olacaq. Və nəticə etibarilə 13 sentyabr tarixində bizə qarşı növbəti təhribat törədilərkən Azərbaycan ordusu cavab verərək düşməni yenə də yerinə oturtdu. Və ümid edirəm ki, nəhayət bu onlara dərs olacaq. Çünki gördülər ki, bizi heç kim və heç nə dayandıra bilməz. Heç kimin zəngi, heç bir bəyanat, heç bir təşəbbüs bizi dayandıra bilməz. Biz öz torpağımızdayıq və öz torpağımızı qoruyuruq. Və sərhəd boyunca əldə etdiyimiz mövqelər imkan verir ki, biz istənilən erməni təhribatını qabaqcadan görək və lazımı tədbirlər görək. Tamurov dağından Araz çayına qədər
Azərbaycan-Ermənistan sərhədində biz əlverişli mövqelərdəyik.